Baxın, Azərbaycan vətəndaşları, görün, bizim qeyrətimiz, şərəfimiz, yolunda, uğrunda canımızı qurban verdiyimiz bayraqlarımıza baxın. Baxın, görün, mən hər gün, gündə bu qədər bayraq evə gətirirəm. Baxın, çöp müşə eləyirlər bizim bayraqları, beləncə çöplərin içinə atırlar. Alın, bu da bizim bayrağımız, bu da bizim bayraqlarımız, dədə. Aha, gördüyünüz kimi, o, belə deyim sizə, aha, beləncə müşə şəkilində düzəldirlər, müşə tikirlər bunları. Ondan sonra, Arkan Cabra, bax, bizim bayraqlarımız, indi dur, Lunar, sizə mən belə tam detaylı göstərim. Arkan, bunu çək o baş. Yəni, ucuz, beləncə vəziyyətə gətirirlər, belə çuval şəkilində. Çöp doldurlu içlərinə. Hani bir dənə deyil. Deyəsən bir dənədir. Baxın, görün. Bizim namusumuz, qeyrətimiz. Olan bu bayrağımız. Alın. Elənçi çöp. Çöp torbası. Güzəlir. Bu bayrağımız bizim. Namusumuz, şərəfimiz. Bayraqlarımız hamısı bu cür. Yəni... Çeyliyirlər. Görün. Yəni, beləcək çöp boş edib düzəldirilir. Hətta yerdə sürüməkdən də ki, deyim ki sizə, belə hər tərəfi cırıqsır. Alın, görün də, bizim bu bayrağımız çöp müşəyi olubdur. Aha. Sizə belə göstərək. Aha. Baxın, çöp müşəyi. Beləsi tikirlər, bu günlə tam bir aydır ki, mən buradan bunlardan çöp boşaldıram, bu bayraqlardan gətirirəm mən evimə. Tək bir dənə dəyir, iki dənə dəyir, hətta sizə belə də göstərim, yaxından çək. Arkan, bu cür baxın, yerdə sürütləməkdən bilə bayrağı bu vəziyyətə gətiriblər. Yəni, görüm. Yəni, bu nədə dur demək lazımdır. Biz hər kəsə qardaş deyirik. Qardaş dediyimiz insanlarımız bizim bayraqlarımızı belə çöp torbasını eləyiblər. Görüm. Bizim şərəfimiz artıq demək olsun ki, çöp şərəfinə dönübdür. Çöpə dönüşübdür.